Şamaxı Olimpiya İdman Kompleksində ilk dəfə olaraq kickboxing idman növü üzrə Şamaxı kickboxing klubunun açıq birinciliyi keçirilib. Yarışda Qobustan, İmişli, Ağsu, Qəbələ, Şamaxı rayonlarının, eləcə də Bakı şəhərinin komandaları 17 komandadan 300-ə yaxın idmançı iştirak edib. Turnir Azərbaycan Kickboxing Federasiyası, Şamaxı rayon Gənclər və İdman İdarəsi və Şamaxı Olimpiya İdman Kompleksinin dəstəyi ilə təşkil olunub. Qeyd edək ki, yarış beynəlxalq Bako qaydalarına uyğun low kick və kick light versiyaları üzrə keçirilib. Yarışın sonunda birinci yerə Bakı komandası, ikinci yerə Şamaxı komandası, üçüncü yeri isə Gəncə komandasının idmançıları layiq görülüblər. Sonda qaliblərə diplom, medal və hədiyələr təqdim olunub. Bütün komandalar, şəhər komandalar, rayon komandalar hamısı buradadır. Baxmayaraq ki, klublar arası yarışdır. Amma belə demək olar ki, respublika səviyyəsində bir turnir keçirilir. Məqsəd burada gəncləri idmana cəlb etmək və narkomaniyaya qarşı mübarizə aparmaq.